xoş gördük. Efirdə geosiyasətin növbəti buraxılışıdır. 1993-cü ildə Harvard Universitetinin professoru Samuel Huntington sivilizasiyaların toqquşması adlı məqaləsində yazırdı. Yeni dünyada münaqişələrin səbəbi ideologiya və ya iqtisadiyyatdan qaynaqlanmayacaq. Bəşəriyyətin parçalanmasının başlıca səbəbi və münaqişələrin əsas mənbəyi mədəni xarakter daşıyacaq. Beynəlxalq məsələlərdə ABŞ birinci rol oynamağa davam edəcək. Lakin dünyadakı əsas siyasi münaqişələrdə müxtəlif mədəniyyətlərə aid olan millətlərin və qrupların yolları ayrılacaq. Dünya siyasətində mədəniyyətlərin toqquşması üstün mövqədə dayanacaq. Hazırda sivilizasiyaların toqquşması prosesi acı reallıqdır. Lakin nədənsə dünyanın güc mərkəzləri sivilizasiyaların dialoqu anlayışından vaz keçirlər. 17-ci əsrdən başlayaraq, öz xalqlarının tarixini xristiyan dini düşüncəsindən uzaqlaşıran Avropalı mütəfəkkirlərin çoxu artıq milli fəlsəvi düşüncə, milli təfəkkür dəyərlərini aktuallaşdırırlar. Bunun əsas səbəbi, intibah dövrünə qədər Avropada yaşayan xalqların müstəqil millət kimi formalaşmaması, onların sayca azlığı, həm də ayrıca bir toplum kimi özlərini dərk edə bilməmələri idi. Asiya və Şimali Afrikada 3-4 min il öncə böyük şəhərlər və şəhər dövlətlər, hətta Şumer, Babilistan, Misir, Assuriya, Midiya kimi imperatorluqlar olduğu halda, Avropada şəhər dövlətlərin və imperiyaların tarixi daha gəncdir. Hələ orta əsrlərdə Avropada müstəqil milli dövlətlər deyil, yalnız şəhər dövlətlər və onların tabeliyindəki müstəmləkələr var idi. Yalnız kapitalizmin inkişafı ilə milli dövlətlərin meydana gəlməsi və iqtisadiyyatın inhisarı müasir liberal tipli qərb cəmiyyətinin əsasını qoydu. İngiliz alimi Arnold Toynbee-nin dediyi kimi, sənayeləşmə qərb millətçiliyinin, qərb irqçiliyinin yayılma realını sadəcə sürətləndirdi. Qərb sivilizasiyasının digərlərinə münasibətdə oynadığı rola toxunan məşhur Amerikalı siyasi xadim Henry Kissinger Dünya kitabı nizamında yazır. 1550-1551-ci illərdə müqəddəs Roma imperatoru 5-ci Charles tərəfindən çağrılmış dini şura belə bir qənaətə gəldi ki, yalnız qərb yarım kürəsində yaşayan insanlar ruha malikdirlər və bunun sayəsində də dini nicad anlayışına uyğundurlar. Bu teoloji nəticə istila və məcburi xristiyanlaşdırmaya bəraət qazandıran əsas prinsip oldu. Avropalıların maddi sərvətlərini artırmaq və ərazilərə nəzarət uğrunda qlobal rəqabəti beynəlxalq nizamın təbiətini dəyişdirdi. Maraqlıdır ki, təkcə hökmdarlar deyil, Avropanın elmi dairələri də xristiyanların digərləri üzərində üstünlüyünü iddia edirdilər. Təsadüfi deyil ki, bu müddəyə qarşı çıxan böyük fransız filosofu Jean-Jacques Rousseau həqiqi xristiyan cəmiyyətinin artıq insan cəmiyyəti olmayacağını yazırdı. Hələ bir neçə əsr əvvəl dini dəyərlər üzərində formalaşan qərb sivilizasiyası müasir dövrdə də fərqli dəyər daşıyıcılarına çox vaxt qıcıqla yanaşır. Bu öz təsdiqini 20-ci əsrdə Avropanın miqrasiya siyasətində və ideologiyasında da tapır. İkinci Dünya müharibəsindən sonra Avropa ölkələrinin iqtisadi inkişafı bunun üçün zəruri olan daxili işçi qüvvəsini bir neçə dəfə üstələyirdi. Əhalinin yaşlaşması və xarici ucuz işçi qüvvəsinin mövcudluğu qərb ölkələrinin keçmiş müstəmləkələrindən immiqrasiyaya üstünlük verməsini şərtləndirdi. Beləliklə də qoca qitəyə yeni sakinlərin axını indiyə də qərbə xas olmayan multikultural cəmiyyət formalaşdırılmağa başladı. Bu mərhələdə elan olunan multikulturalizm anlayışı yeni sakinlərin qərbin vahid dəyərlər sisteminə inteqrasiyasına yönəlik ideologiyaya xidmət göstərirdi. Lakin qərb cəmiyyəti hadisələrin bu cür axınına hazır olmadığından, fərqli mədəniyyət daşıyıcılarını universal modeldə uzlaşdırmaq alınmadı və ümumilikdə miqrantlara münasibətdə dözümsüzlüyü nümayiş etdirilməyə başladı. Miqrantların öz dini dəyərlərinə sadiq qalmaları, İslam dininin populyarlaşması, müsəlman əhalinin demografik artımı qərb cəmiyyətində birmənalı qarşılanmadı. Nəticədə etnokonfesional azlıqların çoxluqlara çevrilməsi qorxusu qərb cəmiyyətinə hakim kəsildi. Maraqlıdır ki, qərbi xristiyan sivilizasiyası adeptləri hətta Avropadan çox-çox uzaqda yerləşən Yeni Zelandiya və Avstraliyanı da öz sıralarına aid etsələr də, pravoslav Rusiyasını yad bir sivilizasiya kimi görürlər ki, bunun da obyektiv səbəbləri var.
Tarixən Rus Xristiyan Pravoslav və Katolik Xristiyan Avropa sivilizasiyaları arasındakı fərq Xristiyan və İslam mədəniyyətləri arasındakı fərqdən heç də az olmayıb. Məhz bu baxımdan Huntington Rusiya-Qərb münasibətlərində disharmoniyanın sivilizasiyalar arası təzadla əlaqələndirir. Onun fikrincə, əgər Rusiya-Qərbə doğru yönələrsə, pravoslav sivilizasiyası ümumiyyətlə mövcudluğunu dayandıracaq. Elə buna görə də, əvvəllərdə olduğu kimi indinin özündə də Rusiyada avrasiyaçılıq konsepsiyası xeyli aktuallaşıb. Yəni, Rusiyalı ekspertlərin əksər hissəsi əsas ideyası Rus mədəniyyətinin, tarixinin özünə məxsusluğunu və onun qorunmasının zəruriliyini vurğuluyurlar. Bu hərəkatın tərəfdarlarının Rusiyanın ayrıca bir sivilizasiya daşıyıcısı və dünyanın inkişafında həlledici məkanın Avrasiya regionu olması ideyası birləşdirir. Onlar Avrasiya terminini geosiyasi məkan kimi təsnif edir. Rus cəmiyyətinin yaranmasında bu məkanın roluna və əhalisinin özünə məxsus xüsusiyyətlərinə diqqət ayırırlar. Avrasiyaçılar Rusiyanı qərb və şərq arasında əlaqələndirici mərkəz rolu oynayan xüsusi etnocoğrafi və özünə məxsus mədəniyyətə malik ölkə sayırlar. Rusiyanı nəinki yalnız qərbə qarşı qoyan, hətta slavyanlıqdan da fərqləndirən məşhur tədqiqatçı Leontiev isə Rusiyanın inqilab təlatümlərindən qorunması üçün onun şərq ölkələri ilə ittifaqına tərəfdar çıxırdı. Leontievə görə, slavyan xalqlarının etnolingvistik yaxınlığı onların mədəni birliyinə dəlalət etmir və slavyan dünyası, slavyan mədəniyyəti Rus mədəniyyəti demək deyildi. Özünə məxsusluğu ilə seçilən Rus mədəniyyətində Avrasiya və Asiya elementləri qaynayıb qarışıb. O, hətta İranlıların rusları Turanın davamçıları kimi gördüklərini iddia edir. Hazırda Rusiyanın özündə də türklər, monqollar və bəzi başqa şərq xalqlarının ruslara digər slavyan xalqlarından daha yaxın mədəniyyətə malik olmaları barədə kifayət qədər ciddi mülahizələr irəli sürülür. Əslində, türk və pravoslav sivilizasiyaları arasındakı münasibətlərin çox maraqlı və indiyə də yetərincə araşdırılmayan məqamları mövcuddur. Sözü gedən kontekstdə Qərbi Avropa və Rus pravoslav sivilizasiyaları arasında yerləşən ən qədim sivilizasiyalardan olan türk identikliyi müstəsna rola malikdir. Türk sivilizasiyasını şərtləndirən və onu digərlərindən fərqləndirən əsas amil isə adət-ənənələrin dini kimlikdən daha çox təsirə malik olmasıdır. Əslində, bu keyfiyyət türk sivilizasiyasında modernləşmənin və etnik kimlikdən gələn arxetipik özəyin itirilmədiyini göstərir. Türk sivilizasiyasının daha bir özəlliyi onun həm də birləşdirici, yaradıcı bir mədəniyyət tipi olmasıdır. Bu kontekstdə Avropalı mərkəzçilərin qədim sivilizasiyaların kökünü əsasən Arilikdə, qismən də Samilikdə axtarması heç də təsadüfü deyil. Kökü daha qədimlərə gedən, lakin Avropa mərkəzçiləri tərəfindən əsasən 19-cu əsrin əvvəlindən ortaya çıxarılan ideologiyanın tərkib hissəsi kimi Arilik və Samilik məqsədli xarakter daşıyıb. Onların əsas hədəfi bir tərəfdən tarixin dərinliklərindən Avropa qərb sivilizasiyasını axtarıb çıxarmaq, digər tərəfdən isə ərəbləri və farsları əski mədəniyyətin sahibləri kimi oyatmaqla türk Turan ruhunu az da olsa yaşadan qacarları və Osmanlını devirmək olub. Bu ideologiyanı gündəmə gətirməklə Avropalı mərkəzçilər yalnız qərb sivilizasiyasının mahiyyətini əsaslandırmaqla yox, habelə Osmanlı imperiyasında yaşayan ərəblər və yahudilər arasında vəhabiliyi, sələfiliyi, semitizmi, səfəvi qacarların nüfuz dairəsindəki farslar və digər farsdilli xalqlar arasında isə zərdüşlüyün, ariliyin təbliği ilə məşğul olublar. Bu müstəvidə Avropa mərkəzçiləri güya mədəni sivil və əski xalqlar olan ərəblərin, farsların, ermənilərin, vəhşi, barbar və mədəniyyətsiz Osmanlı və Səfəvilər, qacarlar hakimiyyəti altında yaşamaq məcburiyyətində qaldıqlarını sübut etməyə çalışırdılar. Təsadüfü deyil ki, özəlliklə Anglo-Saksların Osmanlı imperiyasında apardığı bu siyasət nəticəsində əvvəlcə ərəblər öz dövlətlərini yaradıb, daha sonra qacarlar hakimiyyətdən devrilərək onların yerinə pəhləvilər gətirib. Həmin siyasətlə paralel olaraq, Hind-Avropa mədəniyyətinin böyüklüyünə kölgə sala bilməyəcək Ural-Altay nəzəriyyəsi ortaya atılmışdı. Ural-Altay nəzəriyyəsi türklərin digər millətlərdən fərqli olaraq barbarlığını və onların mümkün qədər mədəniyyətlər mərkəzi olan Ön Asiya və Mərkəzi Asiyadan uzaq tutmaq məqsədi güdürdü. Əslində isə Hind-Avropa nəzəriyyəsinin alternativi Ural-Altay nəzəriyyəsi yox, Türk-Turan nəzəriyyəsidir. Çünki Ural-Altay nəzəriyyəsi həm dil ailəsi və mədəniyyət, həm də coğrafi baxımdan
Hind-Avropa nəzərəsi qarşısında çox cılız və kasıb görünür ki, bu da uydurmaçıların məqsədi ilə tam uzlaşırdı. Qeyd etmək yerinə düşər ki, müəyyən güclərin təzyiq cəhdləri müasir dövrdə Türk xalqlarını daha da mütəşəkkilləşdirir. Türk xalqlarının dostluq, qardaşlıq və əməkdaşlıq qurultayları, türk dilli ölkələrin dövlət başçılarının zirvə toplantıları, türk dilli dövlətlərin əməkdaşlıq şurasının iclasları, Türksoy çərçivəsində görüşlər, türk dilli ölkələrin parlament assambleyasının sessiyaları kimi tədbirlər böyük türk dünyasını orqanik bütövlüyə qovuşdura biləcək siyasətin miqyasını ilbəil genişləndirir. Bu proses ümumtürk düşüncəsinin daxili zərurəti kimi meydana çıxır. Türk dünyasının daxil olduğu şərq sivilizasiyasının tarixini qısaltmaq, bu məkanda yaşayan xalqlara yuxarıdan aşağı baxmaq qərbin ənənəvi məqsəd və vəzifələri sırasında yer alıb. Bu problemi tədqiq edən fələstinli alim Edward Said qərbdən kənarda qalanlara şərq adı verilməsi və şərqçilik adı altında elmi bölmələrin yaradılmasının təsadüfü olmadığını yazırdı. Onun fikrincə, bu anlamda şərq və şərqçilik ingilislər, fransızlar, almanlar üçün coğrafi bir ayrım deyil, bir sıra çıxarlar toplamıdır. Dünyanın ən qədim xalqlarından bir çox ixtira və kəşflərin müəllifi olan çinlilər də Avropadan fərqli düşüncə nümayiş etdirirlər. Qərbin daim sivilizasiyaların toqquşmasını qabartmasından bu yaxınlarda qeyzlənən Çin lideri Xi Jinping Pekində keçirilən Asiya Sivilizasiyaları Diyaloqu Beynəlxalq Konferansında bir ölkə tərəfindən irqi və mədəni üstünlüyə inam və digər sivilizasiyalarda dəyişikliyə israr axmaqcasına hərəkətlərdir deyə sərt mövqe sərkilədi. Birbaşa Amerikaya işarə etməyən Çinin sədri həmin çıxışında onu da vurğuladı ki, müxtəlif sivilizasiyalar arasında toqquşma mövcud deyil. Sadəcə bütün sivilizasiyalardakı gözəllikləri görən və götürən göz olması yetərlidir. Qərb və şərq sivilizasiyaları haqqında danışarkən müasir proseslərdə onlar arasında inkişaf fərqinin çox cüzi olduğunu qeyd etmək zəruridir. Bugün Yaponiya, Çin, Cənubi Koreya, Hindistan, Cənub-Şərqi Asiya ölkələrinin texnoloji modernləşmədə qazandıqları uğurlar Dünya İqtisadi Mərkəzinin tədricən Asiyaya keçdiyini təsdiqləyir. Bu həm də dünya sivilizasiyaları arasında iqtisadi, siyasi, texnoloji, mədəni fərqlərin tədricən aradan qaldırılmasına dəlalət edir. Gücündən asılı olmayaraq heç bir sivilizasiya bəşəriyyəti tək başına irəli aparmaq iqtidarında deyil. Lakin müasir ərəb müəlliflərindən olan Əl-Cənabiyə görə şərqlə qərbin qarşılıqlı anlaşması, hətta ideya və inancların sinkrezisi həm genetik, həm də mahiyyət etibarilə istisnadır. Və sivilizasiyon əsaslarının köklü fərqliliyi baxımından qərb və şərq mədəniyyətlərinin dialoqu mümkünsüzdür. Beləliklə, qloballaşma etnik mədəniyyətlərin əlaqəsini şərtləndirsə də, sivilizasiyaların müxtəlifliyini aradan qaldırmaq gücündə deyil. Çünki etnik identiklik hissləri hər bir xalqın şuurunda dərin kök salıb. Digər tərəfdən bir sivilizasiyaya aid olan insanlar bir fərd kimi həmin sivilizasiyanı əlahiddə təmsil etmək və ya onun adından danışmaq hüququna malikdirlərmi? Kim İslam sivilizasiyası adından danışa bilər? Axı, İslam sivilizasiyasının özü eyni tərkibli deyil. İslam dövlətləri və cərəyanları arasında ziddiyyətlər hələ də güclüdür. Məhz bundan istifadə edən bəzi qərb informasiya agentliklərində uydurma İslam terrorçuluğu və İslam ekstremizmi haqqında qərəzli kampaniyalar aparırlar. Halbuki uzun illər boyu beynəlxalq terrorizmin simvolu kimi dünya ictimaiyyətinə sırınan Üsama Bin Laden və onun silahdaşları vaxtilə Əfqanistanda Sovet qoşunlarına qarşı vuruşmaq üçün Amerika Birləşmiş Ştatları tərəfindən təşkil edilən xüsusi Təlimlər məktəbini keçmişdilər. Bugün sərhədlər tanımayan terrorizm qlobal miqyasda sülhə və təhlükəsizliyə əsas təhdiddir. Heç bir xalqın terrorizmdən sığortalanmadığı bir durumda dünyanın güc mərkəzlərinin ayrı seçkili siyasəti əslində müsəlman dünyasında radikal cərəyanların güclənməsinə təkan verir və ən nəhayəti rəngarəngliyi ilə seçilən İslam dünyası heç də bütün digər sivilizasiyalarla qarşı-qarşıya durmağa çalışan vahid aləm deyil. Hazırda bəşəriyyət özünün inkişafının elə bir mərhələsinə daxil olur ki, mövcud qlobal problemlərin həlli və qlobal təhlükələrin aradan qaldırılması əməkdaşlığı zərurətə çevirib. Vaxtı ilə milli və ya regional problemlər kimi səciyyələnən iqtisadi, ərzaq, enerji, ekoloji, demografik, hərbi siyasi problemlər indi qlobal miqyaslarla ölçülür.
Dövlətlərin və xalqların sonrakı inkişaf perspektivlərini müəyyənləşdirən belə taleyə yüklü və məsuliyyətli dövrdə planetimizdə mövcud olan bütün fərqli sivilizasiyalar öz aralarında dialoqun zəruriliyini və həyati əhəmiyyətini getdikcə daha dərindən dərk etməkdədirlər. Sivilizasiyalar arası dialoq eyni zamanda öz daxilindəki alt sivilizasiyaların tarixin müxtəlif zamanlarında bir-birindən ayrı düşmək məcburiyyətində qalmış lokal və milli mədəniyyətlərin, etno-siyasi strukturların qarşılıqlı münasibətlərindəki tərəqqini və inteqrasiyasını daha da şərtləndirir. Tarixə nəzər salsaq, qürurla deyə bilərik ki, Şərqdə ilk baletin, ilk operanın, Türk-İslam dünyasında ilk caz orkestrinin yarandığı Azərbaycan, sivilizasiyaların sintezi modelinin yaradıcısı kimi çıxış edir. Belə ki, Şərqdə ilk demokratik respublikanın qurulduğu ölkəmizin missiyası identikliyimizi, mədəniyyətimizi, dinimizi qoruyub saxlamaqla yanaşı, sivilizasiyalara doğru inteqrasiyanın ilk sıralarında gedir. Qlobal miqyasda bir-biri ilə Azərbaycanda yarışan və rəqabət aparan dinlər, dillər, azlıqların nümayəndələri Azərbaycanda birləşərək vahid sivilizasiya məkanına qovuşurlar. Son vaxtlara dək Azərbaycanın coğrafi mövqeyi qədim İpək yolunun bərpasında oynaya biləcək strateji rola, beynəlxalq neft-qaz kəmərlərinin və dəmir yollarının qovşağı keçməsinə və digər bu kimi amillər və istinadla belə bir fikir səslənirdi ki, ölkəmiz şərq ilə qərb arasında körpüdür. Lakin Prezident İlham Əliyevin qeyd etdiyi kimi, indi Azərbaycanın iqtisadiyyatı və elmi-mədəni potensialı elə bir səviyyə çatmışdır ki, biz artıq sadəcə iki sivilizasiya arasında körpü rolunu oynamırıq. Biz bu sivilizasiyaların hər ikisinin daşıyıcısı olmaqla onların vəhdədini təcəssüm etdiririk. Azərbaycanın eyni zamanda dinlər arası və sivilizasiyalar arası dialoqun mərkəzinə çevrildiyini diqqətə çatdıran dövlət başçımız, dünyada sülhün təmin olunmasında belə dialoqlara böyük ehtiyac duyulduğunu vurğulayıb. Hazırda Azərbaycan yalnız Şərq ilə Qərb arasında baş keçid yox, habelə iqtisadi-siyasi maraqların, dinlərin sivilizasiyalarında qovuşduğu və bir-birini tamamladığı harmonik vəhdət məkanına çevrilib. Bu baxımdan hər bir azərbaycanlının öz tarixi və mədəniyyəti ilə fəxr etməyə haqqı çatır. Çünki tarixdə çox az xalqlara dövlət qurmaq, dünya ədəbiyyatına, irsinə misilsiz töhfə verən dualar yetişdirmək müəssər olur. Ölkəmizin Şərq ilə Qərbi qovuşdurmaq kimi tarixi-siyasi kulturoloji missiyası həm Cənubi Qafqazda həm də bütün dünyada sülhün əmin-amanlığın bərqərar olmasına ciddi zəmin yaradır. Son illərdə Azərbaycan Prezidenti İlham Əliyevin həm şərq, həm də qərb sivilizasiyalarına münasibətdə apardığı ardıcıl siyasət mədəniyyətlər arası qlobal əməkdaşlığa və dinamik inkişafa, tarixi-mədəni əlaqələrin dərinləşməsinə onların daha məhsuldar, çox tərəfli və davamlı olmasına geniş imkanlar açır. Məqsədyönlü fəaliyyətin nəticəsində artıq bugün Azərbaycan mədəniyyətlər arası və sivilizasiyalar arası dialoqun reallaşdığı mədəni-intellektual məkan statusu qazanıb. 2008-ci ildə Bakıda keçirilən mədəniyyətlər arası dialoqda qadınların rolunun gücləndirilməsi beynəlxalq forumunun yekun sənədi olan Bakı bəyannaməsində sözü gedən müddəalar öz əksini bir daha tapdı. Biri sonra Bakı İslam mədəniyyətinin paytaxtı elan edildi. Elə həmin ildə Bakıda baş tutan İslam Konferansı Təşkilatına üzv ölkələrin və Avropa dövlətlərinin mədəniyyət nazirlərinin mədəniyyətlər arası dialoq mövzusunda toplantısında Bakı prosesi sivilizasiyalar arasında dialoqa yeni çağırış adlı rəsmi sənəd qəbul olundu. Həmçinin Türk Soyun Daimi Şurasının 2009-cu il oktyabrın 16-17-sində Bakıda keçirilmiş 26-cı toplantısında qəbul edilən sənədlərdə də Azərbaycan Prezidentinin irəli sürdüyü Bakı prosesinin davamlı olmasının vacibliyi vurğulandı. 2011-ci ildən başlayaraq hər iki ildən bir Bakıda UNESCO, ISESCO, BMT-nin Sivilizasiyalar Alyansı və Avropa Şurasının dəstəyi ilə Ümumdünya Mədəniyyətlər Arası Dialoq Forumları keçirilir. Ümumdünya Mədəniyyətlər Arası Dialoq Forumunun keçirilmə məkanının yekdilli ilə Bakının seçilməsi qərarı isə təkcə ölkəmizin geosiyasi əhəmiyyəti ilə deyil, həm də ölkəmizin müxtəlif etnosların və millətlərin, fərqli dinlərə sitayiş edən insanların tarixən mehriban dostluq və qardaşlıq şəraitində yaşadığı tolerant məkan. Ən nəhayət, ilkin bəşər mədəniyyətinin təşəkkül tapdığı ərazilərdən biri olması ilə bağlıdır.
Bölgədə və bütün dünyada əməkdaşlığın, sülhün və təhlükəsliyin tərəfdarı olan Azərbaycanın təşəbbüsləri onun beynəlxalq aləmdəki nüfuzunu daha da artırır. Məhz bu səbəbdən ölkəmiz artıq mədəniyyətlər arası inteqrasiya və dialoq problemlərini müzakirə edildiyi, mühüm əhəmiyyətə malik beynəlxalq tədbirlərin keçirildiyi bir məkan kimi tanınır. Etnokonfessional tolerantlıq və multikulturalizm cəmiyyətinin formalaşdığı Azərbaycanda bu tədbirlərin keçirilməsi həm də ölkəmizin dünyaya nümunə olduğunun əyani sübutudur. Sivilizasiyalar arası fərqlərin mövcudluğu labüddür. Lakin bu fərqlər qarşıdurma faktorları kimi yox, bəşəriyyətin inkişafının hərəkət verici qüvvəsi kimi qiymətləndirilməlidir. Fərqliliklərin saxlanılması şərti ilə sivilizasiyaların yaxınlaşması qlobal inkişafı, təhlükəsizliyi və sülhü təmin edir. Mədəniyyətlərin dialoqunun zəruriliyi və vacibliyi kontekstində bugün sivilizasiyalar arasındakı maneələrin aradan qaldırılması çox vacibdir. Qarşılıqlı anlaşma üçün dar milli çərçivələrdən imtina etmək, hər bir sivilizasiyaların unikal dəyərini saxlamaqla mədəniyyətlərin qlobal dialoquna qoşulmaq günün aktual tələbidir. Dialoq həm də müxtəlif mədəni ənənələrin qarşılıqlı hörməti, anlaşması və təsiri kimi də başa düşülməli, hər hansı dəyərlər sisteminin bir tərəfli üstünlüyünə yol verilməməli, tərəfdaşların əməkdaşlığı şəraitində bərabər hüquqluq təmin edilməlidir. Məhz bu kontekstdə mədəniyyətlər arası dialoqun qurulması üzrə kollektiv səylərin artılması mühüm əhəmiyyət kəsb edir və mədəniyyətin dövlətlər arasında ziddiyyətlərinin yumşaldılmasının səmərəli aləti kimi potensialı daha da artır. Bugünlük bu qədər. Gələn görüşədək.